Almanya'nın Köln şəhərində 2-ci Dünya Müharibəsindən qalan 500 kilogramlıq Amerika bombası partladılıb. Şəhər rəsmiləri bunun 1945-ci ildən indiyədək ən çətin əməliyyat olduğunu bildiriblər. Səbəbi isə partlayıcı qurğunun tapıldığı ərazidə bir neçə xəstəxananın olmasıdır. Bomba 2 gün əvvəl Kölnün şərqində yeni tibb müəssisəsinin tikinti meydançasında aşkar edilib. Əməliyyat üçün 650-yə yaxın xəstənin müalicə aldığı 3 xəstəxana boşaldılıb. Təxminən 6400 sakindən evlərini tərk etmələri istənilib. Əməliyyat zamanı isə 1300-ə yaxın könüllü müxtəlif bölgələrdə yardım göstərib.